Realdasız. Dəniz quldurları tərəfindən Türkiyə gəmisində öldürülən Azərbaycanlı gəmiçli Nəşə artıq Azərbaycana gətirildi. Hazırda hava limanındayıq və artıq Nəş Azərbaycandadır. Və xatırladım ki, Qvenya körfəzində Nigeriyalı dəniz quldurları tərəfindən deməli, Türkiyə gəmisinə hücum olub və hücum zamanı da elə gəminin özündə 19 nəfər ekipaj üzvü var idi. 19 nəfər ekipaj üzvündən 15 nəfər girov götürüldü. Yerdə qalan 4 nəfərdən 1 nəfəri Azərbaycanlı idi və öldürüldü. Yerdə qalan 3 nəfər isə xilas olub və xilas olanlar qeyd edirlər ki, quldurlar gəmidə olan bütün sistemləri söküb aparıblar və yalnızca radar vasitəsilə onlar limana deməli çatdıra biliblər gəmini. Daha ətraflı növbəti dəqiqələrdə məlumat verəcəyik.